Hər bir vaxtınız xeyir olsun. Bax, diqqətlə baxın. Videonu paylaşmağı, bəyənməyə zəhmət olmasa unutmayın. İnşallah ki, əməl salih gözəl insanlar paylaşarlar. Bax, qapılarımız cürbəcürdür. Atdığı, yaşmağı ilə birlikdə. Bax, ev qapıları eni 80 olanlar var, 90, 95, 1 metr olan var. Bunlar dəst şəkildə 4 dənə eyni razmer qapıdır. Zamoku zad üstündə. Əlaqə nömrəsi 055 299 55 05. Diqqətlə qulaq asın, çox qapıları göstərəcəm. Və baxırsınız, taxta qapılar. Yəni yığmışıq üst-üstə hamısını. Belənsi taxta pəncərələrimiz də var. Və belə qapılar var, belə qapılarımız var. Görürsüz. Və qapılarımız çoxdur. Qiymətlər 45-40 manatdan başlayır. Gedir 65, 60, 55, 75 manat, 80 manat, 90 manat. Cürbəcür şüşəliləri var, şüşəsizləri var. Bax, qapılarımız çoxdur. Ürəyi istəyən müraciət eləsin. Xahiş edirəm, videonu paylaşın, paylaşıb bəyənən əllər var olsun. Buzlu şüşəliləri var. Gördünüz. Hər tərəfli yaşmaqlı, zadlı, hər şey üstündə var. Belə buzlu şüşəliləri də var. Ortası otaq qapıları arxada da var, görürsüz. Arxada da var qapılar. Kim ürəyinə istəsə, seyf qapılar var, fermalar var, həyətim şeydə səhifəmizə girib baxa bilərsiniz. Cürbəcür qapılar, taxtalar, sto material, hər şey var səhifədə. Girin, takip eləyin, baxın ki, rastlığınıza çıxsın. Sonra gəldik buradan. Laminatlar zadlar istəsəniz, laminatlarımız da var. 5.50-yə var, 5-ə var, 6-ya var. Gör, 6.50-yə var taxta şey laminatlarımız. Otaq qapılarımız var yenə də. Burada da var. Ürəyi istəyən müraciət eləsin. Gördünüz, çoxdur qapılarımız. Əlaqə nömrəsi 055 299 55 05, WhatsApp-ı da var. 070 791 19 90. Plastik qapı, pəncərələr, hər şey varımız.